Atamalı müəllim Cəlilabad rayon təhsil şöbəsində əməkdaşı. Bu il 2019-2020-ci tədris ilinin ilk dərs günüdür. Bu münasibətlə bütün kollektivimə səmimi qəlbdən təhsil şöbəsi adından, təhsil şöbəsinin müdiri Qərənfil xanım adından təbrik edirəm. Müəllimlərə işlərində müvəffəqiyyətlər, şagirdlərə təhsil işlərində müvəffəqiyyətlər və can sağlığı arzu edirəm. Hazırda ilk dərs gün gedir. Mən Cəlilabad şəhər 3 nömrəli orta məktəbindəyəm burada. Bütün kollektiv yerindədir. Kollektivdə 1250 şagird var. Bu 1250 şagirdin təlim tərbiyəsilə 75 nəfər müəllim məşğul olur. Bütün ixtisaslarla müəllim potensialı var bu məktəbdə. Müəllimlər öz işlərini gözəl bilir. Təhsil məsələsi əsası Ulu Öndər tərəfindən qoyulmuş təhsil islahatından başlayır, Azərbaycan təhsil islahatından başlayır. Bu təhsil islahatının bünövrəsi Ulu Öndərimiz Heydər Əliyev tərəfindən qoyulmuşdur. Hal-hazırda Prezidentimiz Cənab İlham Əliyev bu məsələni, bu təhsilə qayğını ləyaqətlə yerinə yetirir. Yeni-yeni məktəblərin tikilməsi, tələbələrin ali məktəbə yüksək balla qəbul olunmasını, prezidentə qayğılığa görülməsi, sonra məktəblərin tikintisinə əlaqədar hazırda deməli təhsilə qayğı çox böyükdür. İndi oxumaq istəyən şagird üçün hər cür şərait var. İşləmək istəyən müəllim üçün hər bir şərait var. Cənab Prezident tərəfindən müəllimlərin əmək haqqı mütəmadi olaraq qaldırılır. Bu da təhsilə olan qayğının bariz nümunəsidir. Rayonumuzda hal-hazırda yüksək səviyyədə abadlıq işləri gedir. Buna görə rayon icra başçısı Cənab Namiq Zeynalova minnətdarlığımız bildirir kollektiv adından. Və kollektiv də söz verib ki, bütün bu bizə göstərilən qayğın nəticəsi olaraq biz də öz işimizlə, təhsilə olan münasibətimizlə şagirdlərin yüksək mənəvi tərbiyə yetişməsində, bir vətəndaş kimi yetişməsində əlimizdən gələni sərf edəcəyik. Bəli, elə bir yeni məktəb tikilməsi artıq işə başlanılacaq yaxın vaxtlarda və yəqin ki, yeni tədris ilində bu kollektiv yeni təlim tərbiyə ocağında öz imkanlarından istifadə edəcəklər. Çox sağ olun. Bildiyiniz kimi bu günləri dərs ilinin birinci günüdür. Şükürlər olsun ki, biz də sağ-salamat yeni dərs ilinə başladık. Gözləntilərimiz alındı. 100-dən yuxarı birinci sinifə şagird qəbul eləmişik. Kollektivimiz sağ-salamat hamısı yerindədir. Yeni dərs ilinə gözəl əhval ruhu ilə başlamışıq. Şükürlər olsun ki, müəllimlərimizin əmək haqqı artıbdır. Biraz da o əhval ruhumuz yaxşı eləyib. Valideynlərlə bu günləri söhbətləşdik. İşimizdə heç bir qüsur olmayacaq və valideyn müəllim birliyi yaradıb növbəti illərə sağ-salamat gedəcək Allah qoysa. Bizim ərazidə yəqin ki, məlumatınız vardı. Tikintidə neçə illəri tikinti gözləyirdik. Bu illərdə sağ olsun rayon rəhbərliyi bizim məktəb üçün 1 hektara yaxın ərazi ayırıbdır və o ərazi artıq qeydiyyata alınıbdır, rəsmiləşibdir. Bu yaxınlarda tikinti başlayacaq. Mənə elə gəlir ki, növbəti sentyabr biz təzə binada uşaqlarımızı məktəbə qəbul edə biləcəyik. Yollarında bir vaxt sənin sözlərinə gizli-gizli gülərdik biz. Deyəndə ki, vaxt gələcək, o günləri anacaqsınız. Əziz müəllimin dediklərin doğru imiş sətir sətir. Bugünkü gün çox əlamətlər bir gündür. Bu günün əlaməti ondan ibarətdir ki, yay tətili qurtardı, artıq dərslər başladı. Bütün yay tətilində biz məktəbin həsrətini çəkdik. Məktəb çünki bizim həyatımızın mənasıdır. Məktəb bizə təhsil verir, bizi işıqlı gələcəyə aparır. O şey ki, bizi işıqlı gələcəyə aparır, əlbəttə onun həsrətini çəkməyə dəyər. Mən bugünkü günü çox qiymətləndirirəm. Bugünkü günün eyni zamanda ən əlamətlər cəhəti odur ki, bu birincilər ki, bu məktəbə gəlirlər. Bu birincilər
birinci sinifdə ilk təəssürat, məktəb haqqında ilk təəssürat yaranır. Bu, əbədi yaddaşa həkk olur. Bütün ömür boyu bu müşahidə olunacaq, bu xatırlanacaq. O, bayaqları çıxışda bir dənə söz dedimi, o uşaqlıq dünyası çox gözəl bir dünyadır. Deyir, qayıd uşaqlığım, qayıd bir anlıq, mən səni bağrıma basmaq istərəm. Yenə də minərək qamçı atımı həyətdən həyətə çıxmaq istərəm. Bu uşaqlıq dünyasıdır, bu yaddan çıxan bir dünya deyildir. Bu, əbədi beyinlərə həkk olan bir dünyadır, ən əziz bir dünyadır. Ona görə bu günün qüdrəti, bu günün əhəmiyyəti, bu günün qiyməti əvəzsizdir. Xeyir olsun, hörmətli tədbir iştirakçıları. Elə meytəbat belə də olmalıdır. Bilmirəm, haradan başlayayım, necə başlayayım. Təbii ki, bu məktəb mənə çox doğmadır. Doğmadan doğmadır. Mənim də üç övladım burada təhsil alıb. Hər üçü ali təhsillidirlər. Artıq, deyim ki, məmur vəzifəsində daşıyırlar, məsul vəzifədə də işləyirlər. Yəni, biz bu məktəbə çox borçluyuq. O ki, qaldı məktəb haqqında, bir zəli Mehtabat Orta Məktəbi rayonda öz sözüm deyən məktəblərdən deyil. Hörmətli qonaqlar, valideynlər və əziz şagirdlər. Mən sizin hamınızı yeni dərs ili münasibəti ilə təbrik edirəm. Bugün müstəqil Azərbaycanımızın hər yerində bütün ailələr təhsillə əlaqəlidir. Hər bir ailədə təhsillə bağlı kimsə var, o mütləq və mütləq təhsillə əlaqəlidir. İstəyərdim Ulu Öndərin təhsil millətin gələcəyidir sözünü xatırladım. Həqiqətən də bugün bizim millətimizin, dövlətimizin gələcəyi təhsillə bağlıdır. Bu təhsilin uğurları təbii ki, təhsilə göstərilən yüksək qayğının nəticəsidir. Təhsildə aparılan islahatlar, hamısı siz gənclərin yaxşı yetişməsi, vətənpərvərlik ruhunda tərbiyə olunmasına xidmət edən faktlardır. Bugün bizim Abşeronumuzda, günü gündən çiçəklənən Abşeronumuzda təhsilə çox yüksək qayğı var, çox yüksək diqqət var. Hörmətli başçımız İradə xanımın təhsil işçilərinə, təhsil ilə əlaqəli olan hər bir adama qayğısı var. İnanın, o qədər diqqətlə yanaşır ki, bəzən hər bir şagirdi soruşur. Biz bu uğurlara görə, hörmətli İradə xanıma, cənab nazirə minnətdarıq ki, biz hər il yeni-yeni bir uğura imza atırıq. Şagirdlər qarşısında dayanıram mən. Müəllim anam
laylasın, mənim iç müəlliməm. Anamın laylasısan, qəlbimdə qalasın, könlümün qalasın, mənim iç müəlliməm. Bağlansan, bardaransan, çiçək bəcərənsən, gözlərə nur verənsən, mənim iç müəllim.